Salam, mən Bumprah. Bu günləri Azərbaycandan düzəltdikləri Selastident Sonuncu Dalan Anırıq Azərbaycanca Gələcək yolun apıtəs versiyasıdır. Bu oyun final versiyası necə ola biləcəyini göstərmək. Final versiyasının oyun prosesi bu qrafikası indi içində çox fərqli olması ehtimalı var. Oyunda mümkün səhvləri affedir bu dur. Davam. Nəsə yeni oyun. Yes. Cereyə zabazanlarına qarıbdır. Tez asaydı yaxşı olardı. Xalça. Oyun ancaq içəri şəhərdədir. Kanalda. İçəri şəhərdə keçir. Girin, nə olacaq? Hey. Oyun niyə donur? FPS 5 Zor Ara geri Sabiq səs kələ kimi Nədir? Azərbaycan Sən ol Azərbaycan İşə Qrafika zor, əla, super Safçı Getdi Getdi Elisabet Hansız laf Elisabet'e belə deyim Hansı qiretti What? Yaxşı, qalxdıq, yaxşı Kardeş ne yox idi, birdən belə qarqatıqdan yaxşı Yaxşı, qalxıram Baxdım yaxşı Yaxşı, baxdın Yaxşı Qorxu bir şey var ya burda Heç nə Heç nə yaxşı ya Yaxşı Çıxsan Ara geri, yol var burdan Var Burdan var Yoo Ara geri, bura Yoxsa bir donmasa da lazım Bura Yoxsa bura gire İt şahit Azərbaycan bayrağı Kələ kimi Hər yerdə olmalıdır Getdim Damma Skarsnay Skarsnay Min Min Sən kimsən Hey Sən kimsən
Ha, onda reklam gedir, əzaflar. Pul veriblər ha. Qaxsam ya. Bu üstündə nədir? Bana qoğa. Ağdan. Yax, güçsüzdə. Avropa oyunların reklamı yoxdur. Divarda yazır. Aha. Ha. Ha. Bu. Bu. Z. Z. Subliminal mesajlar var burada. Aa, yazı. Əməllə vaxtı yazımı yazmış. Siz bəndəs. Aaaa! Azafa! Aga! Aga! 20 qəpiyin olmaz. Nə tutum sən əndə? Nə işinə? 40 qəpiyin olmaz. Papraski. Sən aga yox ki. Sən canında ala burda bir dəfə bir şey istəyir. Sən o, yox, yox, sən o. Yaxsa, yetdi. Zivri qabları. Skarsına yenə. Düz yetdi. A, a, hey, hey. Baba, gəl, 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 babana gəl. Get it, it all. Cinidə? Aya, cindir. Çox qəşəri zarfatda ya. Ölümdür zarfatda. Zor. Ne burdan çoğursan, o, heç nə yoxdur. Şəhərin bəzəyi gözəli Camaro. Ən sevdiyim Camaro. Şəhərdə Camaro. Camaro. Belə Camaro görməmişsiniz heç. Deyək ki, belə Camaro yoxdur. Düz gedək. Ha, yaxşı da, yaxşı. Qoyun içində salaqsız, həmə, deyək. Ha, getmirəm. Getmirəm. Getmiyəcəm, o. Mənim oyunum deyil, getmirəm. Getmirəm. Getmiyəcəm. Ha, yaxşı da, sizsizdə də gedək. Sizi xətirizə, ha, ya. Sizi xətirizə dəyəstəyirəm, gəl belə. Arxası ilə. Anında bir şey çıxsa, qoraxlı olmayacaq. Ya, qıraq. Ağraş! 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 Dişəfə alınmalı. Damasaydım, yaxşı olardı. Oh, stol başım. Hey! Ha! Oh! İman! Yəni, məscid. İmana geri. İman tərəfə geri. Ah, quydakı. Hey. Gəl imanla gedək. Gəl. Gəlim sayıma. Getdim imana. Bu sizin zarafatlarınız olmuyor da. 10 E 510. İndi bu 10 ilə 510 götürüb mən toplayıb çıxanda bir dənə subliminal mesaj da verəcəklər. Hədi, içəri şəhə, əhə, əhə, əhə. Getdik burayla, əhə. Aaa,
Qapı açıldı. Qaçdım ora. Qaçdım ora. Heç şübhəli gəlmədi mənə. Heç. Burada zumskarı yoxdur. Qorxudun dalada, bu nədə, qorxud. Hay. Hay. Yol var. Aa, var. Hay. Qaqaş. Qaqaş. Dayan. Dayan az laf. Ora partladı. Hey. Sərdə. Aynen. Şapalın jumpscare-i. Ardan gəlmişəm, ora gəyirəm. Burada otu var, yəqin bu sərfə gəyirəm. Qəşək. Kam temir gücün görürsünüz artıq ya. Belə ağır oyunu ultrada götürür ya. Super. Bu nədə, evin pəncərələrində plyonka vurmuşuz hə? Nə qağa gəlib çıxarda görəşsiz hə? Və nədir? Bağlıdır. Bəcax belə qapı olar hə? Belə qapı olar ha. Belə qapı olar ha. Belə qapı olar ha. Sən nə demək belə qapı olar ha. Yaxşı, yaxşı. Ay, ağır. Hadi. Yaxşı. Şokdayam. Şokdayam. Dəli oldum. Aa.
Qəşəyə qalın. Ağla. Ha, bir də oynuyor. Ağıllı sandısa ha. Necə, başa yaxşı, bir də oynayam. Dəfə incisə. Boom.